Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Məlumdur ki, zaman-zaman müxtəlif mövzularda araşdırma xarakterli materialları da sizə təqdim edirəm. Bu dəfə stresdən necə qurtulmağın yolları ilə bağlı, belə deyək, məşhur alimin fikirlərini sizə çatdıracağım. Bir daha qeyd edirəm, burada bəzən ağıllılar gəlir, yazırlar ki, bu həkim oldu, bu filan oldu. Bunu deyən bu araşdırmanın müəllifi mən deyiləm, məşhur bir alimdir. Və həmin o materialı diqqətinizə çatdıram, amma siz də paylaşın bu videonu ki, insanlara bəlkə faydalı olar. Çünki elə bir həyat yaşayırıq, günümüz həyatımız artıq elə bir formada belə deyək, cərəyan eləyir ki, müasir dünyada stressiz mümkün deyil. Dəyərli izləyicilər, Baylor Tibb Kollecinin psixiatrı Asim Şahın sözlərinə görə tənha insanlar stresin təhlükəli təsirlərinə ən çox həssas olan insanlardır və fakt budur ki, bir insanın dəyişmiş davranışına başqalarının reaksiya verməməsi dolayısıyla psixoloji vəziyyətin pisləşməyinə kömək edir. Yəni, ətrafınızda bir insanın davranışlarında dəyişiklik görürsünüzsə və belə deyə, laqeyd yanaşırsınızsa, o həmin adamdakı stres daha da dərinləşir. Və həmin alim, yəni şah stresin tədricən yığıldığını bildirir. Bununla belə əhəmiyyətli simptomların, məsələn, saç tökülməsidir, sağlamlığın açıq şəkildə pisləşməsi və s. bu kimi simptomların görünməsi üçün aylar çəkə bilər. Yəni, stres özünü birbaşa göstərmir. Yəni, dərhal bilinə bilməz ki, filan kəsdə stres var. Psixiatrın fikrincə daim tək qalmaq insanları yaxınlarının dəstəyini almamaq imkanından məhrum edilir. Bəzən biz elə bilirik ki, keyfimiz pisdir, insanlardan nə qədər uzaq qalsaq o qədər yaxşıdır. Amma sən demə, bu özü insanı biraz da stresə salırmış və bundan əlavə həmkarları, ailəsi və dostları insanın davranışında stresdən xəbər verən dəyişiklikləri ilk olaraq hiss edirlər və buna da laqeyd qalmamaq lazımdır. Və özünüz də ətrafınızdakı insanlarda belə davranışlar görürsünüzsə, mütləq şəkildə ona bir yaxşı mənada bir reaksiya verməlisiniz. Və həkim qeyd edir ki, stresin ilkin əlamətləri bu çox vacibdir. Bu arada bu videonu bəyənib paylaşın ki, başqaları üçün də belə deyək, faydalı olsun. Emosional soyuqluq, həyata marağın itməsi, vaxtı ilə həzz gətirən işlərlə məşğul olmaq istəməmək. Məsələ, vaxtı ilə balıq tutmaqdan zövq alırdınız, indi almırsınız, futbol oynamaqdan, nə bilim, tenisə baxmaqdan və s. Əsəbilik, qorxu, yuxu, yemək vərdişlərində dəyişiklik, bax, bunlar ilk əlamətlərdir. Məsələn, əvvəl gündə 3 dəfə yemək yeyirdiniz, indi 5 dəfə yeyirsiniz və yaxud da heç yemirsiniz, bax, bu da stresin əlaməti sayılır. Eyni zamanda əsəb gərginliyi yaşayan insan stres keçirdiyini dərhal anlamaya bilər, yəni özü başa düşməyə bilər, nəticədə müalicə gecikir və psixi sağlamlıq pisləşir. Stres insanın fizioloji sağlamlığına da mənfi təsir göstərir, yuxusuzluq, ürək-damar xəstəlikləri və immunitetin azalmağına səbəb olur. Orta dərəcəli stres altında emosional fonu düzəltmək üçün doktor Şah fəaliyyət və istirahat məşqlərindən başlamağı tövsiyə edir. Dəyərli izləyicilər, bu materialı sizə Qazeta Ruya istinadən və Oxazı saytının tərcüməsində təqdim elədim. Bir daha qeyd edirəm, videonu paylaşmazdan da öncə burada plus işarəsi görünürsə, bir dəfə vurun ki, digər vacib, maraqlı məlumatlarımızı da sizə təqdim eləyə bilər. Hələlik.